Şeyx Rəcəbəli Xəyyat bir nəfərə paltar tikir. Məsələn, danışır ki, bunu məsələn deyək, öz pulumuzla deyək, məsələn, 45 manata tikəcəm. Sonra o gəlir malını, paltarını, geyimini almağa iş bitəndən sonra. 45 manat verəndə 15-in qaytarır. Deyir ki, 30 manat. Deyir, niyə axı 45 danışmışdıq? Deyir, hesab edirdim ki, 3 günə tikib bitirərəm, 2 günə bitirdim. Ona görə də 30 manat bəsimdir. 45 götürsə halalı idi, haqqı idi. Danışıblar, zəhmət haqqıdır. Amma bu qədər riayət eləyir. Bunu ümum cəmaatdan tələb eləmək çətindir. Bunu bir dəstədən belə olarsa əgər, əksəriyyət haramdan çəkinər heç olmasa. Bir dəstə insan halal qazanmaqda bu qədər diqqətli olarsa, əksəriyyət də haram tikə yeməkdən uzaqlaşar. Bu bir qaydadır, sizə bəyan edirəm. Qaydalardan biridir. İnsanların hamısı zirvəyə gedə bilmir. Heç onları zirvəyə dəvət eləmək də lazım deyil. Düz də deyil. Cəmiyyətin içində tutumu çox olan, dinin hökmlərinə kamil əməl eləmək istəyən bir qrup insan ola bilər. Onlar buna əməl etsələr, onlara yol göstərilsə, başqaları da heç olmasa minimumuna əməl eləyər, azına əməl eləyər. Bir gecə namazı qılan, gecə namazı qılan deyəndə məqsəd təkcə sırf o əməlin özü deyil. Yəni, nurani bir insan, pak bir insan, aşiq bir insan bir məhəllədə yaşayırsa, onun nuru başqalarını da götürəcək, başqalarına da təsir eləyəcək. Yoxsa çox vaxt insanların hamısını zorla istəmədiyi bir şeyə vadar eləməyə cəhd göstəririk. Ki, əks effekt verir, mənfi nəticə göstərir. Düzgün deyil ümumiyyətlə bu şəkildə çatdırmaq. Cəmatın çoxu belədir ki, onu ən az əmələ vadar eləmək üçün az qalışan yalvarasan da. Dərdən qabıqdan çıxırsam, israr edirsəm, Quran deyir zərhum, zərhum yəni boş ver, başını bırax bir qisim insanların, böyük bir qisim insanların. O mənada yox ki, sən ona biganəsən, qətiyən, sadəcə istəmir, yükü götürməyə gücü yoxdur, ya gücü var istəmir, könlü istəmir. Zorla deyil. Mən sizə bir söz deyim, dini tərbiyənin əsas hədəfi, üstün insanlardır. Himməti çox olan insanlardır. Dini tərbiyənin proqramı yaxşılara yönəlib. Din pisləri yaxşı etməkdən daha çox yaxşıları daha yaxşı etmək üçün gəlir. Yaxşıları daha yaxşı etdiyi də pislər yaxşı olmağa ümidi çoxalır. Dinin hədəfi, dinin istinad elədiyi kütlə o çoxluq deyil. Hərçənd ki, çoxlu hamı dində öz ehtiyaclarını ödəyə bilər. Amma dinin tərbiyə konsepsiyasının hədəfi, məqsədi yaxşılardır. Daha yaxşı olmaq istəyən yaxşılar. Din bunların əyninə biçilib. Din bunların əyninə biçilib. Cəmaatın əksəriyyəti yaxşıların nurundan islah ola bilər nisbətən. Hamıya o yüksək zirvəni tələb eləmək mümkün deyil. Düz də deyil heç. Lazım da deyil. Cəmaatın çoxuna çox israr eləyəndə sənin əlindən əsəbləşir, narahat olur, deyir əl çək məndən. Adam da var, amma sözün acıdır, səndən söz istəyir. Ki, mən buna qane deyiləm, mənə göstər, mən uca yerə gedib çatmaq istəyirəm. Amma çoxu belə deyil. Çoxun əsəbləşir, acığına gəlir, çox da belə, məsələn, uca bir şeydən danışanda narahat olur. Ona görə biz danışanda da çox yerdə məcburuq bu söz deyək ki, biz nəsihət eləmir ama. Çünki nəsihət eləyirəm deyəndə acığına gəlir, qəbul eləmək istəmir. Xoşuna gəlmir. Cəmaatın çoxu həvəsli deyil maksimum din əməl eləsin. Həvəsli deyil. Həmişə də belə olub. Sən azlığa istinad elə, azlığa yönəl.
azlığa çağırış elə, o azlıq daha yaxşı olduqca onların nuru burlərə təsir eləyə bilər. Başqa mexanizm yoxdur. Dini tərbiyənin əsas hədəfi tutumu çox olan adamlardır, əzmi çox olan adamlardır, şəxsiyyətli insanlardır. Şəxsiyyətsiz demirəm qalanların, amma şəxsiyyətli başqa bir şeydir. Güclü xüsusiyyətlərə malik olan, aza qanı olmayan mənəvi məsələlərdə insanlardır. 5-10 adam seçilsin, böyük şeydir. Bir yerdə din təbliğ edirsən, 5 dənə adam yetişdirdinsə, böyük bir şeydir. Demək ki, yüzlərlə adam belə olsun. O gözləntidə olma insanlardan heç. Alınmayacaq da. Qalanlarının başını burax. Başını burax, bir daha deyirəm, o mənada yox ki, biganə oldunan özləri. Biganəlikdən söhbət getmir. Yəni, real bax məsələyə. İstədiyini ver insanlara. Zorla sən onu, hamını məsələn çağır, deyirəm, sən belə olmalısan, əsəbləşir insanlar. Yuxarı səthdən danışanda mən hiss eləmişəm, bəzi adamların xoşu gəlmir, tutumu yoxdur, istəmir, qəbul eləmir. Bir cəmiyyətin islahı üçün 5-10 nəfər insan tam gücü ilə din əməl eləsə, potensialı ilə, o birilərə təkid eləməyə ehtiyac yoxdur. Onları yükləməyə ehtiyac yoxdur. Çox israr eləməyə ehtiyac yoxdur. Əks təsir eləyir. Mənfi təsir eləyir onlara. Ələl-əssalam fikir verin, həmmama deyir ancaq. Bir dəstə adam gəlir yanına, deyir, biz sizin tərəfdarlarınızı, deyir, sizdə o əlaməti görmürəm. Heç gör, vecləri nədir? Deyir, mən sənin tərəfdarına, deyir, mən səndə o əlaməti görmürəm. Deyir, görmürsən, görmürsən, çıxır, gedir. Bir nəfər çıxır, deyir, yaxşı, bəs o əlamət nədir, mənə danış da görüm. Niyə məni bəyənmədin? Bir nəfər çıxır. Həzrətləri də o bir nəfəri layiq bilir bu uca sözləri danışmağa. Çünki bu özü istədi, seçim elədi. O birilər getdi öz işini dalıca. Heç bilinmir kim idi onlar. Adları da yoxdur. Biri israr elədi, zirvəni biri istəyir. O zirvəyə tamaşa eləmək istəyir. Zirvə üçün yaranıb adam var, ruhu zirvəyə hesablanıb. Adam da var, yox, qəbul eləmək istəmir. Deyir, namazımızı qılırıq və salam. Namazımızı qılırıq və salam, qoy geçsin, namazını qılsın. Nə işin var, deyir, mən səni arif eləyəcəm. Eləyə də bilməyəcəksən, lazım da deyil, lüzumu da yoxdur. Hansı ətdəcən istəyir, geçsin, ona əməl eləsin. Eşitmişsiniz, o alim bir dəfə çıxış eləyirdi məsciddə, dedi ki, siz yaşlı kişiydi, çox mötəbər ruhaniydi, ərki də cəmaata çatırdı, cəmaatla sözü, zarafatı da vardı. İndi bunu hər adam deməyə düzgün deyil, bunun ərki çatırdı. Bir kütlə cəmaata dedi ki, siz adam olan döyürsünüz, mənə avara qoymuşsunuz. Neçə ildir tanıyır da, cəmaatı tanıyır, deyir, mənə avara qoymuşsunuz. Cəmaat heç elə bilə eşitmədi. Xütbə qutarı çıxdılar, getdilər evinə. Üç nəfər çıxdı, dedi, necə yəni? Adam olan deyil, siz adam olmaq istəyirik. Yenə deyirəm, amma bunu hər adam cəmaata deməz. Deməyə də düz deyil. Bəzən iki gün, bir gecə danışır, hər sözü cəmaata deyir. Bu elə bir adam idi ki, sözü cəmaata şirin gəlirdi. Görürsən, bir adamın böyüyü, adama belə söz deyəndə zarafatçı adama xoş da gələr. Bu belə deyir. Dedilər, yo, necə eləyək? Sadə 2-3 dənə göstəriş verdi, dedi, namazlarınızı vaxtında qılın, imkan olduqca hər gün cəmaatla qılın və pulunuzun xumsunu da ayın başında çıxardın. İldə yox, ayda çıxardın. Bu bilə çətin də ayda çıxartmaq. Adam var, 10 ildə çıxartmır heç. Amma heç olmasa ildə bir dəfə çıxar, bunlara dedi, ayda bir dəfə. Elədilər onu, deyir. Bir ay, 40 gün, bir il, bilmirəm, neçə yadımdan çıxıb, danışmışam və keçmişdə bəzi sözlər yadımdan çıxıb. Nəsə, qıldılar, ta kəramətlərdən danışmam ki, hansı hallar yarandı bunlarda. Yavaş-yavaş elə bil ki, hiss elədilər ki, adam olmağa başlayırlar. Mənim kimi adam Həzrət Əlinin yanına getsə, nəsiyyət istəsə, deyəcək, ittəqillah və inqəllə. Təqvalı ol, az da olsa. Bacardığın qədər, gücün çatan qədər təqvalı ol. Bacardığın qədər. Yükləməz mənim kimi adamı.
Amma tutumu çox olan adama həmmama zirvədən danışır. Sözün çünki müştərisidir, istəyir, arzulayır. Həmmam xutbəsi o maksimum insanlardan danışır. Adi adamlardan danışmır. Adi adam doludur aləmdə. Hərdən bir yaxşı iş görür. Nə qədər istəsən. Hərdən bir keyfinə düşəndə yaxşı iş görür. Hərdən bir şey öyrənir. Hal keyfinə düşəndə, nastroyensi yaxşı olanda. Hərdən bir yaxşı olan adamlar var. Bu isə deyir, fəlmuttəqun fiha ya fihim min əhlil fəzail. Deyir, təqvallar cəmatın içində fəzilətlərin əhlidirlər. Fəzilətlərin əhlilə fəzilətli iş görməyin fərqi var. Yox, hərdən bir yaxşı iş görürsən, bir bax, fəzilətin əhlisən. Yəni, fəzilətlər evində yaşayırsan, fəzilətlər evinə qonaq getmirsən hərdən. Fəzilət evinin, məhəlləsinin sakinisən. Bir cəmatdan danışır, bir deyir, onların içində təqvallar var. İndi mən burada bunu danışıram. Deyərsən, bəs bu zirvədən bu ümum cəmat üçün heç danışırsan, niyə danışırsan? Ümid bunadır ki, bir nəfər bu qədər cəmatın içində, bir nəfər bu xüsusiyyətdə adam olsa, bir ölkəyə bəsdir bəlkə. Bircə nəfər. İndi o könüllü bir nəfər kimdir çıxsın qabağa, mən bilmirəm. Biz o zirvənədən danışanda məqsədimiz bu deyil, hamı belə olsun, onsuz da olmayacaq. Adam istəyir çıxsın meydana, desin, mən istəyirəm belə olum. Qalanlar da geçsin namazın qılsın, onsuz da neçə eldi qılır. Qılsın, məsələn, qarışqa addım ilə irərləsin. Allahın rəhməti çoxdur, inşallah hamını cənnətə aparar. İnşallah ümid edirik. Ümid yaxşı şeydir. İnşallah ki, çalışar, aparar. Amma bir qrup insanlar var ki, qan olmur. Da ruhu belədir. Böyüdür. Könüllü məsələdir. Könüllü məsələdir.